Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Hindistanın məşhur aktyoru, ictimai xadimi Chandrasekhar 98 yaşında Mumbai'de vəfat edib. Oxu 24.com RIA Novosti istinadən məlumatına görə bu barədə onun qohumları bildiriblər. Ölümünə səbəb olaraq yaşı göstərilib, Allah rəhmət eləsin. Əməkdar artist Dilarə Əliyeva xəyanətdən danışıb. Axşam Az xəbər verir ki, bu haqda aktrisa aparıcısı olduğu Söhbət Var proqramında bəhs edib. O, xəyanəti bağışlamağın asan, amma unutmağın çətin olduğunu söyləyib, xəyanət edən insan sənin qollarını kəsir. Bağışlaya bilirsən, amma qucaqlaya bilmirsən deyə bildirib.